Teşeyler. Mehmetzade Nuray. Sözün bir başa ifade ettiği mənaya onun leksik mənası deyilir. Amma müəyyən sözlər və ya söz birləşmələrinin yerindən, duruğu işarələrindən asılı olaraq mənası dəyişə bilir. Məsələn, vətən müharibəsi başlayanda müəllimimiz qaçdı. Məktəbi, ailəsini, işini atıb müharibəyə qaçdı. O sürünürdü. Qələbəyə doğru irəliləyərək səngəllərdə sürünürdü. Biz baş idik. Onun kimi könüllülərin, qazilərin, şəhidlərin ruhu qarşısında baş idik. Bu səfər müəllim dərsi düşmənlərə verdi. Biz ağladıq. Kədərdən deyil, sevincdən. Qələbə sevincindən ağladıq. Zəfər günümüz mübarək. Zafer gününüz mübarek. Zafer gününüz mübarek.